Evraklar prokurorluğu dekabrın əvvəlində cinayət işindən bağlı şərriyərək tutub. Mənim xalam Səidə Hüseynova 8 ay bundan qabaq öz sexində yanaraq dünyasını dəyişib. Kanalımıza Yevlax rayon sakini Qaratel Əhmədova müraciət edərək bildirir ki, onun xalası 8 ay öncə sexdə elektrik xəttində baş vermiş qısa qapanma nəticəsində yanaraq dünyasını dəyişib. Yevlax rayon prokurorluğu isə bu işdə Qaratel Əhmədovanın yoldaşı Elnur Hüseynovu şübhəli bilir. O isə yoldaşının günahsız olduğunu və şərləndiyini deyir. Vətəndaş agentliyi qurumlara müraciət edərək yardım istəyir. Kanal 13 olaraq qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Yoldaşım Hüseynov Elnur Rasimoğlunu Yevlax rayon prokurorluğu dekabrın əvvəlində cinayət işindən bağlı şərriyərək tutub. Mənim xalam Səidə Hüseynova 8 ay bundan qabaq öz sexində yanaraq dünyasını dəyişib. Mənim xalam ölən günü ekspert baxış keçirib qısa qapanmanın rəy verib. Təzdən buna baxmayaraq bir də qəbir qazılaraq ekspert baxış keçirib və qısa qapanmanın yenə də rəy verib. Yevlax rayon prokurorluğu buraya baxmayaraq, cinayət kimi istəyirlər ki, bu işi mənim yoldaşımın üzərinə atsınlar. Yevlax rayon prokurorluğunun müstəntiqi Ziya, əzizli Ziya, Yevlax rayon polis şöbəsinin idarəsinin rəisi Mavini Şahlar və Yevlax rayon axtarış şöbəsinin rəisi Vüqar şəxsən iştirakı ilə mənim yoldaşım biləyindən asılaraq, ayağından asılaraq, aşsız buraxılaraq çox dəhşətli ağır işgəncələr verərək istəyirlər ki, bu cinayəti mənim yoldaşımın üstündən atalar. Mən buradan prezidentimizə səslənirəm, vitse prezidentimizə xanım Mehriban Əliyevələ səslənirəm, baş prokurorunuza səslənirəm, daxil işlər nazirinə səslənirəm, ombudsmana səslənirəm. Bizə köməkli edin, mənim 4 dənə az yaşlı balam var. Mənə köməkli edin. Mənim yoldaşımın bu ölüm işindən xəbəri yoxdur. Mənim yoldaşım, xalam ölən günü mənim yoldaşım evimizdə olub. Mənə xəbər gələndə ki, xalan rəhmətə yanaraq rəhmətə gedib, yenə də yoldaşım mənim yanımda olubdur. Mənim yoldaşımın bu ölüm işindən xəbəri yoxdur. Yevlax rayon prokurorluğu istəyir ki, bunu mənim yoldaşımın üstünə qoyarlar. Mən sizdən kömək istəyirəm, mənə köməklik eləyin. Xahiş edirəm sizdən, çox-çox xahiş edirəm.